Dövlət sərhəd xidmətinə Neftçala şəhər sakini Babayev Elmar Əli Sahiboğluna məxsus Bayda tipli üzmə vasitəsinin Xızır ayının Giləzi qəsəbəsi istiqamətindən dənizə çıxaraq qanunsuz balıq ovu ilə məşğul olması barədə məlumat daxil olub. Qurumun sahil mühafizəsi tərəfindən müvafiq tədbirlər görülüb, qeyd olunan istiqamətə sərhəd gözətçi gəmiləri göndərilib, texniki müşahidə avadanlıqları və radarlar vasitəsilə dənizə çıxan üzmə vasitələrinin hərəkəti nəzarətə götürülüb. Dövlət sərhədinin gücləndirilmiş üsulla mühafizəsi təşkil olunaraq ərazidə əlavə sərhəd heyəti yerləşdirilib, qanunsuz olaraq dənizə çıxmış üzmə vasitəsinin aşkar edilərək saxlanılması istiqamətində zəruri əməliyyat axtarış tədbirləri həyata keçirilib. Nəticədə qeyd olunan qayığın dövlət sərhədini pozaraq Xəzər dənizinin Azərbaycan Respublikasının ərazi sularından 355 km məsafədə Rusiya Federasiyası və 390 km məsafədə Qazaxıstan Respublikasının sektorunda qanunsuz nərə cinsli balıqların ovu ilə məşğul olması müəyyənləşdirilib. İyun ayının 19-da saat 21 radələrində həmin ərazidə aşkar edilən üzmə vasitəsi 3 nəfər heyət üzvü ilə birlikdə saxlanılmış, qayığa baxış zamanı içərisində ovu qadağan olunmuş ümumi çəkisi 620 kg olan 106 ədəd nərə cinsli balıq aşkar edilib. Saxlanılmış şəxslərin Astara rayon sakini, 1976-cı il təvəllüdlü Mirzəyev Bəhruz Abutalıboğlu, Neftçala rayon sakinləri, 1963-cü il təvəllüdlü Əhmədov Raqib Novruzoğlu və 1985-ci il təvəllüdlü Bəxtiyarov Xəyal Fərhədoğlu olmaları müəyyənləşdirilib. Əməliyyat axtarış tədbirləri zamanı qayığı sahildə qarşılamağa gəlmiş Opel Astra markalı 99SN577 və Zil markalı 01BH619 dövlət nömrə nişanlı avtomobillərdə üzmə vasitəsinin sahibi Babayev Elmar Əli Sahiboğlu və digər 3 nəfər Abşeron rayon sakinləri 1998-ci il təvəllüdlü Mürşidov Qismət İltifaqoğlu 1997-ci il təvəllüdlü Müştəqov Fərzalı Növcavanoğlu və 1984-cü il təvəllüdlü İmaniyev Hövsət Pərvəzoğlu da saxlanılıb. Fakt ilə bağlı Azərbaycan Respublikasının Baş Prokurorluğunun əməkdaşları ilə birlikdə əməliyyat istintaq tədbirləri davam etdirilir.